Hindistan, Pakistan vətəndaşları üçün viza xidmətlərini dayandırır. Ölkənin Xarici İşlər Nazirliyindən bildirilib ki, bütün mövcud vizalar ləğv edilib. Tibbi vizalar isə yalnız aprelin 29-una dək qüvvədə qalacaq. Hindistan eyni zamanda öz vətəndaşlarını tezliklə Pakistanı tərk etməyə çağırıb. Eyni zamanda Hindistan hökuməti İslamabaddakı səfirliyinin və Dehlidəki Pakistan diplomatik nümayəndəliyinin əməkdaşlarının sayını demək olar ki, 2 dəfə azaldır. Məlumata görə səfirliklərin ümumi heyəti 2025-ci il mayın 1-nədək həyata keçiriləcək, əlavə azalmalarla 55 nəfərdən 30 nəfərə endiriləcək. Bundan başqa Pakistan vətəndaşlarına Cənubi Asiya Regional Əməkdaşlıq Assosiasiyası çərçivəsində bəzi yüksək vəzifəli şəxslərə verilən xüsusi səfər sənədləri ilə Hindistana daxil olmaq icazəsi ləğv edilib. O cümlədən Hindistan mallarının Pakistan vasitəsilə 3-cü ölkələrə daşınması qadağan olunub. Dehli 2019-cu ildə Cammu və Kəşmir əyalətini yenidən dirçəldərək bölgədə müəyyən layihələr həyata keçirdi. Lakin baş verən son hadisə turistlərin ziyarət etdiyi məkanlar üçün qəbul edilməzdi. Belə insidentlər bölgəyə olan turist axınının azalması, hətta dayanması ilə nəticələnə bilər. Digər tərəfdən Pakistan aprelin 24-dən 25-nədək ölkənin sahil bölgəsində hərbi dəniz qüvvələrinin həm suüstü, həm də sualtı qüvvələri ilə birgə təlimlər keçirəcəyini açıqlayıb. Buna cavab olaraq Dehli hökuməti təyyarə daşıyan gəmisini Ərəb dənizinin qərb sahilində yerləşdirib. Pakistan Hindistanın Hind suları müqaviləsini dayandırmaq barədə bəyanatından imtina edib. Aşağı sahil suları üzərində hüquqlarını pozmağa yönələn istənilən cəhd müharibə aktı hesab olunacaq, deyə yayılan bəyanatda qeyd olunub. Pakistan sülhə sadiq qalacağını bildirib, amma hava məkanını Hindistana məxsus bütün aviaşirkətlər üçün dərhal bağladığını elan edib. Kəşmirlilər hadisəni Hindistanın hücumu kimi qiymətləndirirlər. Belə olduqda insident Dehlinin maraqlarına cavab verə bilər. Çünki bölgədə əhalinin əksəriyyətini müsəlmanlar təşkil edir. Son illər Cənubi Asiyada sakitlik hökm sürürdü. Sabitliyi pozmaq üçün Hindistanın əlində kifayət qədər imkanlar var. Dəyişən dünya nizamında ölkə müəyyən üstünlüklər əldə etməyə çalışa bilər. Qeyd edək ki, aprelin 22-sində Hindistan və Pakistanın mənsubiyyəti barədə mübahisə apardığı Cammu və Kəşmir ərazisində Ləşkər-e-Taiba qruplaşması hücum həyata keçirib, nəticədə 26 nəfər həlak olub.